Dövlət Gümrük Komitəsinin Əməliyyat İstintaq Baş İdarəsinə daxil olmuş məlumat əsasında Gürcüstandan külli miqdarda dərman preparatlarının yük nəqliyyat vasitəsində sənədlərdə qeyd olunmamaqla qanunsuz yolla ölkəyə gətirilməsinin qarşısı alınıb. Komitədən verilən məlumata görə qeyd olunan faktla əlaqədar Qərb Ərazi Baş Gümrük İdarəsi Əməliyyat və Təhqiqat İdarəsində yaradılmış əməliyyat qrupu müəyyən edib ki, dərman preparatları DAF markalı 99 RM810, 60 ZA811 dövlət nömrəli nişanlı nəqliyyat vasitəsində sənədlərdən aldatma yolu ilə ölkə ərazisinə gətirilərək, sonra isə Qazax rayonu ərazisində eyni markalı digər nəqliyyat vasitəsinin qeydiyyat nömrə nişanı ilə dəyişdirilməklə Bakı şəhərinə aparılacaq. Beləliklə, yaradılan əməliyyat qrupu sözü gedən nəqliyyat vasitəsini nəzarətə götürüb. Nəzarətə götürülən həmin yük avtomobili 16 sentyabr 2019-cu il tarixində Qərb Ərazi Baş Gömrük İdarəsinin Qırmızı Körpü Gömrük postundan ölkə ərazisinə daxil olub və postun yaxınlığındakı rentgen qurğusundan keçməyərək birbaşa Qazax rayonu 2-ci Şıxlı kəndinin ərazisində yerləşən yanacaq doldurma məntəqəsinə gəlib. Qeyd olunan ərazidə Gürcüstandan dərman vasitələrini gətirən Azərbaycan Respublikası vətəndaşı Qədirov Xəqani Dilqam oğlunun idarə etdiyi nəqliyyat vasitəsinin dövlət nömrə nişanları açılaraq həmin əraziyə əvvəlcədən gətirilmiş eyni markalı, zahiri görünüşcə bənzəyən Azərbaycan vətəndaşı Qədirov Vüqar Dilqam oğlunun idarə etdiyi digər DAF 99 RL810, 99 ZA811 dövlət nömrə nişanlı avtomobilin qeydiyyat nişanları ilə dəyişdirilib və dərman vasitələri daşıyan nəqliyyat vasitəsi Bakı şəhəri istiqamətində hərəkətini davam etdirib. Sonra dövlət nömrə nişanı dəyişdirilən digər avtomobil rentgen qurğusundan keçmək üçün gömrük postuna yola düşüb. Əməliyyat qrupu dərhal Bakı şəhəri istiqamətində yola düşən, eyni zamanda rentgen qurğusundan keçmək üçün əraziyə gələn hər iki yük avtomobilini saxlayaraq Qırmızı Körpü gömrük postuna gətiriblər. Bundan sonra Azərbaycan vətəndaşı Qədirov Vüqar Dilqam oğlunun idarə etdiyi ölkə ərazisinə 99 RM810, 60 ZA811 dövlət nömrə nişanı ilə daxil olan, sonra dəyişdirilərək 99 RL810, 99 ZA811 dövlət nömrə nişanlı nəqliyyat vasitəsinə hal şahidlərinin iştirakı ilə baxış keçirilib. Bu zaman nəqliyyat vasitəsinin yük yerində olan qutulardan mal müşayiət sənədlərində göstərilməyən 850 adda təqribi 2 milyon manat dəyərində dərman preparatları aşkar olunub. Faktla bağlı araşdırma aparılır.